abunə olmağı və bildirişləri açmağı unutmayın. Hər kəsə salam əziz izləyicilər. Mən Septem və Trigon Septem kanalındasınız. Gördüyünüz kimi Holod oyununa davam eləyirik. Holod qorxu oyunuydu. Jatlı vaşırma haqqında və axırıncı dəfə gəldik burada kampın yanında bastıq eni hardasa hardayıq biz. İndi bə burdayıq biz. Burdayıq. Buralarda da kağız olmalıdı hardasa çünki mən kağızın səsinə eşidirəm, ona görə getmirik hələ ki, teleport eləmirik. Kağızı tapandan sonra teleport eləyərik. Və bundan əvvəlki bölümdə səhv eləmirəm sizə, hə, burada sümüklərin tanrısı var idi. Sümüklərin tanrısından biraz tanış olduq, getdik. Oraları dağıtdı, heç xoş gəlmədi bizim ora gəlməyimiz. Ona görə dağıtdı, tökdü hər yeri. Və mən kağızı səse çıxdırıram. O kağızı götürməmiş. Mən bu zonanı tərk eləyəsi deyim. Bizim oyunçu da bu arada ə, hoppana bilmir, çıxa da bilmir, addım ata bilmir. Yəqin ki, şalvarı imkan vermir. Ə, ona görə də ancaq aşağı düşə bilərik. Qalxa bilmirik və o görünməz xiyarlardan biri burada gəzirdi əvvəlk, bundan əvvəlki bölümdə. O görünməz xiyarlardan biri indi gəlib bizə toxunsa, bizim bütün planlarımız pozulacaq. Mən isə xatırladım bu oyunun məqsədi nədir? Bu oyunun məqsədi biz ə, güya araştırma aparırıq. Göyə yox, həqiqətən də elədir, araştırma aparırıq. Araştırma Jatlov itmiş Jatlov aşırımında itmiş ekspedisiya qrupunun ə, axtarışıdır. Dadorsonların ölümünün ə, sirrinin sözülməsi uğrunda gedən axtarışdır. Və biz kağızdan desəm uzaqlaşırıq, çünki orada kağız səsi var idi, burada kağız səsi yoxdur. Və ümumiyyətlə biz hara gedirik? Mən ümid edirəm, bu nədir? Bu, nə mağaradır o, ilə? Nə mağaradır o? Olmuşuq bu mağarada deyəsən əvvəl. Olmuşuq ya yox bilmirəm amma gedirəm sadəcə olaraq. Aha. Olmuşuq. Ya yox. Bu nə körpü zatdır? Nə qışı körpüdür? Alə. Ə bilmirəm burada olmuşuq ya, yox artıq xatırlamıram. Aha, sol və sağ. Nə qəşəng səslər çıxır. Nə qəşəng səslər çıxır. Bəh! Bəh, nə qəşəng səslər çıxır. Nə qəşəng səslər çıxır. Bu mağarada olmamışıq biz. Qətiyyən olmamışıq. Mən sənə toplan mağ istəyirəm. You think you are significant. Önemli biri olduğunu düşünüsən, gerçəyi hər kəsin görə biləcəyi şəkildə açığa vuracaqsan, burxaxacaqsan. Beləliklə canavarı işarət edə biləcəksən. Nə canavar ala? Nə danışırsan? Amma digər ayinə baxın. Ayinə baxın. Oxumadım son moment. Biz arasa gedirik. Desən zonadan uzaqlaşdıq. Və burada yazılıb ki 20N72E. 20N72E. 20N 20N 72E E boy O buralarda də deyir kağız var. Deməli biz mağaralarla buranı keçdik. Bu tərəfə keçdik. Bля Bля Ay anan. Çək qayda sənin kağızımı götürümdə nə olar? Kağız götürməmiş istəmirəm gedəm çünki həqiqətən də oyunun o hekayəsini gözləyənlər var. Oyunun hekayəsinə maraqlananlar var. Baxmaq istəyənlər var. Ona görə də kağızı istəyirəm ki, hamısını götürək kağızlarım. Ki belə detallı biləsiz oyunda nə baş verdiyini. İzləyicilərimdən biri mənə yazdığına görə, deməli bu şimal tərəfdə 3 sənə kağız olmalıdır. Cəmi cəmi cümü 3 kağız olmalıdır ə ikisi yan-yana olur deyir. Birə başqa bir şey, yetim kim qıraqda qalıb. A prosta dəqiq yer yoxdur. Daha doğrusu mən bildiyim dəqiq yer yoxdur və bilsəm belə çox da tın çünki hər hal. Yax, demə burda yol ikiyə ayrılır. Böyük ehtimal bax buradadır o. Bu. Yox. Va va buralarda bir yerdədir o. Mağara girişidir bu yəqin ki. Burada bax burada sağa sola bölmə burdadır. Biz də buradan gəlmişik. Ona görə qaydaq. Daha öncə dediyim kimi biz xəritədə yeri bilsək belə bizə çox da fərqi olmayacaq, çünki bura çox qarışıqdır və heç bir naviqasiya üçün alətimiz yoxdur. Yəni kompasımız var, ya, düzdür. Prosta bu kompası 5-ci nöqtəsinə buna dəla. Bu kimya formulalarını kim yazdı bura? Oğraz şey bu molekul molekul strukturalarını oxşuyur. Qan görürəm orada 5 görürəm nə isə. Yəni biz koordinatları bilsək belə kompasımız var uzağı. Bir də xəritəmiz var. Və harda olduğumuzu necə bilərik bilmirəm. Yəni oyunda görəsən onu nəzərə alıblarmı ki, küləyi bu tərəfə, əsir o tərəfə, əsir, şimal buradadır, cənub buradadır. Bəlkə də nəzərə alıblar. Prosa mən loxam. Aha, yeridiksə ayağımın altındakı qar səsi elə bilirəm kağız səsidir, çaşbaş qalıram. E, xatırlayaq buranı, xatırlayaq bura, va burada va bu gözəl ağacın yanından getməliyik biz o tərəfə. E, amma daha əvvəl bütün kağızları tapaq. Çünki 3 dənə kağızdır, birini yığmışıq, geri qalmaq istəmirəm, sujet xəttinə. Hətta belə bir nüans var. Belə bir məsələ var. Burada qalxmağa yer yoxdur axı. Mən necə qalxım? Düşdüm, yəni bir də qalxa bilmirəm. Bəlkə burdan belə qalxmaq olur. Ha? Yoxsa yox. Buna daşdı, nə, nə qeşə qoylub. Qoylub gözümü çırpın mən ordan. Da dorsçu başıma salım o daşı. Yaxşı, burdan bura çıxdıq. Bundan bura davam edə bilərikmi görəsən? Yox, nah, tökülmüşdü. Tökülmüşdü, elə davam eləməyim mənim. Bura belə başa düşürəm, qayıtmalı olacaq, çünki yuxarı çıxmağın heç bir yolu yoxdur. Deməli, bir tərəflidir. Çox pis. Çox pis. Çox pis. Onda ancaq irəli getməli olacaq. Başqa çarı yoxdur. Mağara burdadır. Mağaraya giriş əgər götürsək ki, mağaraya giriş buranı götürsək, Bu sudu nədir göldü buralar niyə belədir? Buzdumu? Bəlkə də donmuş gölün üstündə fırlanırıq. Əgər mağaraya giriş buranı görürüksə, əslində. Belə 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 belə. Uyda, uy belə zəhləmgedir mağaralıq, mağaralıq ərazilərdən. Aha, bir anlıq eləbildim canavar qaçır fonda. Buralarda var mı çıxış yollarısa? buradan bura çıxa bilərik. Buranı yəqin mırtaq olmayırlar da, yəni. Hıh. -hı, sözümü gərar aldım, bunu mırtaq qoydılar. Sadəcə olaraq burdan mağaraya mı girə, yoxsa nə? Gəlin mağaraya gedək. Onsuz da tirəcəyimiz bir şey yoxdur. Hər halda oyunu keçməliyik. Bu yeri varsa, deməli oranı bir dəfə keçəcəyik. Plus da ki, orada sarı qız gördüm. O bizə kömək edir, onlar bizə yol göstərir həmişə. Ora gedirəm sir deməli düz gedirəm. Yoruldum ala. Ala bu baş qəhrəman nə tez yorulur. Əsəb olamamə. Mən oyunları tez keçməyə alışmışam dinamik şəkildə. Ya shifti bası saxlayıram, qaçıram da prosto. Bu oyun da mənə onu imkan vermir. Aha, bayaq o tərəfən getmişdi. Gəlin indi bu tərəfən gedək. Bura nədir? 15N77E 15N 77 15N 15N 77E Nə, hansı 77? Hə, bax təxmini buralarda bir dənə var kağız. Yaxşı, gözüm aydın. Narajaran məlumatım. Naram. Döşnəvi şeydə. Mən o məlumatla nə edim də? Yəni tutaq ki, bildim, aha, yaxşı. Mən aradan bilirəm mənim koordinatlarım hardadır. Oy, əlimdə idi, əlimdə idi parda. Mən hardan bilinmirəm koordinatlarım hardadır. Sıxarın mini xəritə qoyun, ya mən hazırda olduğum nöqtənin koordinatlarını qoyun. Dem, hə. Oyuna chit də yoxdur ki, deyəm mod chit yox, ə hey, mod da yoxdur ki, durum götürüm bura mən əlavə oyun daxili xəritə falan əlavə eləyim ki, sonradan da baxa bilim hara gedirəm, nəyə gedirəm. Yox, o da yoxdur. Öl sepdim öl özünü cır xəritədə tap yerləri. Ki nədir nədir sujet xəttinin dərindən biləsən. Ha, hə, demə bura gəlmişdi bayaq. Mən hələ maraqlıdır axırı nə olacaq buranın. Yəni və açıqsuz gəzirik də. Yəni başa düşürəm bu oyunu yaradanlar deyib ki, biraz şey olsun da realistik olsun. Nə bilim, koordinat falan real həyatda gözümüzün küncündə bir yerdə koordinatlar görünmür kəsələndə də. Yəni qor real reallığa oxşar olsun. OK, reallığa oxşar olsun. Mən acam. Nə yemək yoxdur. Nə yeyəyəm? Ay, sənin ananı! Oğraş elə borzu-borza gəlirsən mə. Filfilo. Qaçdı, getdi. Bura da bıçaq. Ora şərə getdi la. Göt görüm nə oxuyur, nə yazılır. Doktor Grigori'nin anomaliya haqqında danışdıqları. Ba yaxınlaşdırıram, oxuyarsınız. Mən yenə də oxuyum. Biz heç vaxt belə şey görməmişik daha əvvəl. Aktivliyi yaşıb daşır. A, enerji səviyyəsi çox improsta inanılmaz idi. Sonra mümkün deyildi də, yəni Mən Petni, doktor Petnik yalımdadım. Doktor Petnik nəpis soyad var olar. O demişdi ki, Mahno səslər eşitmişdi. Mahno oxumaq səsləri. O mələklər görürdü, işıqdan çıxan. Ə, açıq ortada idi ki, anomaliyanı yanında durmaq, daha çox durmaq təhlükəlidir. Amma biz onu araşdırmalı idik və biz də məhbusları istifadə etmək qərarına gəldik. Ona görə də biz 22-ci ə bölümü oluşturduq, yaratdıq. Nə isə anomaliya tapıblar. Anomaliyada adi insanlar dadırsı, adi insanlar yox, məhbusları üst üzərinə test eləməyə başlayıblar. Oğraşlar. Oy. Oy, bu borzu yerməyinə baxın. Dəylənə görə dəylənə görə bu borzu luqlar həmən ə, adamların ruhlarıdır. Day yani ölmüş adamlarım. Oy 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 senin at babanın göruna. Oh, yıldırım çaktı. Gözüm aydın. Sıldama! Sıldama! <laughs> Mən də bilirəm. Fısıldama dedim. Aha, bax koordinatları sox gözvədə nəyinirəm koordinatları mən. 21 N 77 N əblimnə. Ağlayan qız səsi eşidirəm. Kağız səsi eşidirəm. Buy, sənin qoruna Qo bir tərəfə qayıtdım. Buranı qruqurdum. Və ümumiyyətlə, bildiyiniz o yeriyən gədələr qorudur. Qorurlar, kiminsə qorudur, kiminsə ölüsün qorudur. Söz nəsin mənasında, yəni ruhlardır. Böyük ihtimal məhbusların, yəni mən elə başa düşdüm. Aha. Oy da nə qışa qızdı la. Kağız da qızdı gül kimi. Çağır səslər eşidirəm. İndi eşitmirəm. Deməli yuxarılardadır. Buna adı belə. Buna altardı belə. Əlbəttə burda da kağız, korama yeməndə. A bunu da oxuyarsınız, bunu da oxuyarsınız. İnsan oğlunun zehrini ilginç bir oyuncaq, acızdan və dəlilikdən dolayı özünü tükəttirən özgür qalmasını sağlayacaq durumlara qarşı vəsalamaya getsə bilər. Onu anlaya bilmək üçün bu çelişkilərdə tüzmək, əbələ heç nə başa düşmür. Aha. Aha, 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 aha. Dər insanlar rəqiblərdir, bir-birimizə də qarşı elə də davranmalıyıq. Və ümum deyə xatırla, qaranlığın içində sən heç vaxt tək olmayasan, həmişə kimsə sənin ölümünü gözləyir. Göz maydan. Əsad o arxamda yeriyən qorlardan biri olmasın. Aha, tapdığımız kağızlardadır. Ha, всё, bu buradır. Biz burdayıq. Onda deməni buralarda hər hansısa kağız qalıb. Çünki mənə burada göstərilmişdi. Deməli yenə geri qayıtmalıyıq hər hansısa. Hım. Çox pis. Çox pis. Eyni əraziləri 50 dəfən kroqurmalıyam, Nə nədir, nədir, bütün kağızları tapım deyə. Yaxşı. Nə isə şahlar onun kimi də, yəni həmişə düşmənləriniz olacaq. Normal bir şeydir. O deməkdir ki, yaxşı insansınız. Çünki yaxşı insanlar həmişə çoxlu düşməni olur. Əslində burada 2 variant var. Ya çox cındır insansınız, ya da ki, yaxşı insansınız. Və inanmıram ki, kanalımı izləyənlər çox pis adamlar ola, çox cindres adamlar ola. Amma ətrafda həmişə elə insanlar olur. Həmin yerdə nizi deyələr, "Hazır olun." Bunu ya danışıram, deyirəm, bilmirəm. Просто danışmağın mövzum yoxdur, deyə. <laughs> Naysə, çox ciddiə almayın dediyim sözləri, mürdəşirəm təbii ki. Ə, nə qeşəng qızdır, gəlp-gəl baxmaq istəyirəm. Nə qeşəng qızdır. Kimdir bu? Ə deməli, əgər götürsək bunu, burdan 2 dənə yol var. Biri belə tərəf, biri belə tərəf. Belə tərəf mağaradan çıxış idi. İndi çıxdıq gördük. Bir də belə tərəflər qayıdıb, belə uy, belə yolun da zəvrəlinə qayıdıb. Yox, deməli mağaradan çıxa bilərik. Mağaradan çıxa bilərik. Və təzədən başqa yerdə girə bilərik. Ki, o biri kağızları toplayaq. Ona görə gəlin elə eləyək. Hər halda 100%-i keçməyi çətin, 100% keçə bilərik. Çünki xəritə böyükdür. Xərtənə xəritədə əraziləri tapmaq çətindir. Amma ağzından oyunun əsas sujet xətti gedir də, yəni. İndi burada açıq aydın ortadadır ki, mən çıxsam bir də girə bilməyəcəm. Yuxarıda da alov var. Nəyin alovudur, nədir? Buda mağaradan indi çıxdığım idi. Maraqlı sualdı. Maraqlı sualdı. Burdan çıxdıq. Ordan sola çıxdıq, belə gəldik. Hə? Düzdür. Nə e? Ha, deməli bura baxdığımız şim, cənubdur. Şim bura da şimaldır. Yoxsa nə? Xəritədə çardada göstərmir və şimal hara, cənub hara? Nə anlam vallar? Çətin. Çox qəribədir sox qarıbı xəritədə Nəcis düşək, düşək görək necə tapırıq. 2 variantımız var. Ya yaxşı elədik, düşdük, ya pox yedik, düşdük. İndi biləcəyik. Kağız səsi eşdirəm. Yox, düz gəldik. Mən belə də planlaşdırmışdım. Mağaraya qayıtmağı planlaşdırmışdım. Babu yoluna Burdan düşdük, bax burdan çıxdıq. Gəldik, bura aşağı düşdük. Bax bu yolla mağaraya qayıdıb buralarda kağızı tapmaq lazımdır. Yəni bir də mağaranın bir krup keçmək lazımdır əlavə ki kağızları tapaq. Burda nədir? Nə də o, foksdan sanamamıq. Hə, daha aşağı foksdan e, qoyun deyir. Turf daşa fokuslanır. Daşı nəyiniram, ha? Aha. Nə fısıldısan, nə olur? Bir bir girişdən, o birisi girişə keçdi. Yəqin buralarda bir yerdədir. Bura deyil ki? Yox. Yoxsa hə. Ay, bəla. Ha, hə, nədir bura? Ha. Hə. Sağ olsun bu işıqları bura düzən. Mənim maraqlıdır kim düzüb bu işıqları bura. Of, kayf. Bir tərəfli giriş. Düşdünsə bir də çıxa bilməyəcənsən. Və mənə çox maraqlıdır bu. Hansı tərəfə aparır? Bura aparır yoxsa şimala? Bu də kompas ara göstərir. Bu də kompas cənub. Bu, bu tərəf cənubdur. Bir növ cənub. Və belə keçək cənubdur. Yəni cənub aşağıdır bura. Yox, aşağıı şimaldır. Cənub da yuxarıdır da, yəni. Belə deyil. 0 da belə gedirsə bu. Bula. Nəysə. Şimal-cənub belə ancaq belə eləyə bilərik. Şimal-cənub götürək. Şimal-cənub. Şimal-cənub. Bula. Bura getməy olmaz. Bura getmək olmaz. Mən qərarə gəldim ki, belə bir şey yoxlayaq. Əgər düz hərəkət eləsək, deməli həqiqətən də düzdür. Kompasın qırmızı xətti olsun şimal. Xəritədə də yuxarı şimal olsun. Dey başqa nə deyə bilərəm? Mən elə düşünürəm. Bizə təxmini hardasa mağaraya girdiksə, təxmini burada bir şey yerdəyik. Yəni ola bilər. Burada, bura, baba bura. Yoxsa yox. Belə burda da meşə var, yəni meşədə fırınacaq yə. Bilə. Bir dənə belə yoldur. Gədə ordakı şeyə fokuslana bilmir heçcür. Düşməyə də qorxuram burdan. Böyük mol düşsəm öləcəm. o tərəfdəkinə dəla Hə, kamp. Ordan gəlməmişdi sadfəm biz. Ya yox. Oh, qayd edilir. Oh, oh! Oh! Qayd edilir. Sorş, a, görnə qəşəng yerdə qaydələdim. Çox qəşəng yerdə qayd elədi. elədi. Oğraşdı. Gəlin biz siz nə eləyəyin. Top baba təklifim var. Gəlin burada oynaq, çıxaq burdan belə gedək. Aha. Qayda elədi. Baxın, indi burdan 2 dənə yol var. Düz gedib sola. Belə, düz gedib sola. Elədir. Düz getdim. Belə sola. Və gəlib aşağı düşürəm bura. Donmuş gölün ərazisinə. Düşdüm. Düşdüm, düşdüm, yaxşı elədim. Əslində qayıdıb başqa kağız da tapa bilərdim. Düşdüm və yenidən mağaraya gedəyim. Yenidən mağaraya gedəy, orada kağızları yoxlayaq. Təzədən qayıdarıq yenə oyanı başqa yerdə. Ha? Düst, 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 düst yerə gəldik. Və və. Aha. O heç kimyavi düsturlar, kimisə TQD-yə hazırlaşırdı vaxtilə. Beləcə TQD deyil, nə bilm. Aha, indi indi o gor gor nəm ruhlar. Xiyarlar, nə? nə, o qədər şey dedim ki, bu neçə bölümdü bunların adına. Onlar gəzir buralarda. Bu da nədir belə bu arada? Çək qavağımıza heç nə riskə çıxmasın. Ay, şo yolmazdım. Nə gözəl. Yolmazdım. Ley, mən hardan girdim, çıxdım. Hə, heç nə, prosto krug vurdum. Deməli bu dolaşıq yer, dolaşıq yer bu burad. Əsas odur ki, burdan keçib düz yola getmək. Bu dolaşıq yer. Dolaşıq yerdən də keçdik. Bizim üçün ə, xüsusi qoyulubdu da, yəni şarələr. Burdan 2 yer var. Sol ya sağ. Sol ya sağ seçimi varsa buradır. Bax burdayıq biz bu dəqiqə. 1 2 Bir də yəqin ki burada davam var. Belə. Ha burdan da davam var. Belə. Belə onca başa düşdüm ki heç nə başa düşmədim. Burdadır. Ba bax ba, bura. Sol sol getsək belədir, sağ getsə də belədir. Kağız səsləri də çıxmır ki, gedim. Düz gedirik, səhv gedirik. Nədir bura? Mən bu aşağı ilə getmək istəyirəm. Burda nə var? Ha, heç nə yoxdur. Prosta mırta vaxt itirdim. Ya yox. Buradan bir dəfə keçmişik. Biz buradan keçən kimi başladı burada qız ağlamağa. Qızın axırı nə oldu bilmədik. Və burada koordinat verir bizə. Çox gözbə də koordinatları nə olar Pabratsk. Aha. Burada kağız götürmüşdük biz. Ha bura gəldik, çıxdıq. Hara ilə gəldik, çıxdıq. Necə gəldik, çıxdıq. Oyun oğraşdı məzələn Reyməndən. Sittenə oyun məzələnir. Və bu, bu, bu balaca kəsik. Məhz buradadır. Gördüz, buradan gəldi mağaraya giriş, balaca kəsik. Və bu. Gördünüz, buradan da 2 dənə yer var. Bir burada, bir burada və onun başa düşdüm ki, heç nə başa düşmədim. Baxın, deməli 2 dənə üz-üzə giriş. Və bura. Bundan davam edib buradan bura belə gedə bilərəm bayaq tapdığımız yerdə və ya qayıdıb ancaq sol götürüb bir pox yeyəmərəm. Nah qayıtdıq. Tökülmüşdü elə. Tökülmüşdü elə. Oğraş görürəm orada. O oğraşdı. 100%. Ha fikir verin, oğraşa baxın. Ba görsüz qara fırtılığı uçan havada bax o oğraşdı. Oğraş bizi gözləyir. Mən isə planımı dəyişdim, başqa yerdən çıxdım. Ha ha ha. ha. Amma yenə də onun yanına getməli olacağam. Mənə bax bu. Dayana burada havada. Ya, yox. Ay, mən də görürəm. Həmi gördü onu. Ağlayan qız səsi. Əkcə qızın şəklini götürmək lazımdır. Oğraçda da donub qalıb. Tay bilmirəm nə eləyim. Ciddi. Qaydaq. Qaydaq görək nə olur. Burdan çıxdıq. Budayə gətham ona baxıram başa düşdüm. Başa düşdüm. Xərdən aşağısı cərimdir, cənubdur da doğrusu. Və biz hal-hazırda cənuba baxırıq. Yaxşı. Biz hal-hazırda cənuba baxırıq. Burdan belə buna düz, burdan belə Burdan belə döndük. Buralarda deməli mağaraya giriş olmalıdır. Əgər xərtədən düz götürdümsə. Deməli düz götürməmişəm. Deməli düz götürməmişəm. Sağı götürmüşəm tam əksinə. 2990 Nə, nə sonsuz? A 1800 qatıxlı reqa qarışı. Nə bilincin turzu, nə danışırsan? Ay, yaxşı da. Gözlərim yoxdur. Nə, nə olub? Nə gözlərim yox. Bu da mehşəyə tərəf düşürə 100%. Ayog, ey mən hələ birinci kağızları götürməliyəm qayıdı bu bir tərəfdən. Kağızları götürüm ki mən sonra çəkeyim. Ə davam edeyim əsas sujet xəttinə. Zəhv də olsa kağız səsə işdirəm. Aha, bu nədir? Ha, sumka, günlük. Ay va, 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 danışma, az danış. Yaxşı, qaydaq. Deməli, onda Şərq qərb söhbəti var. Burdan biz düşdük. Kamp yukarıda şimalda. Öyle değil. kamp. Bu kamp. Ee, Cenob. Biz indi aşağı bakarız. Kamptan aşağı bakarız. Belə. Bu tərəf va kampın girişidir. Belə. Belə hələ də orientasiya ola bilmirəm, hərdayam, necəyəm. Şimal aradı, qərb aradı, şərq aradı. Heç bir fikrim yoxdur, heç bir anlayışım belə yoxdur. kompüterin altını birə düzəltdim. Ki hava rahat gəlsin, getsin. Aha, davam edeyim. Deməli biz bura ilə getdiksə, bura çıxmaqla hara gedirdik? Geri qaydırdıq. Aha. Kağız səsi eşidirəm. O, ora çıxdı kağız səsi eşidirəm. Tuval harda? Mən ola necə çıxım bax. Sən kişliyəm, mən ora necə çıxım? İntresan tapdım. Ya yox. Yox. Bax buralarda kağız səsi eşidirəm. 100% orada kağız var. 100% milyon faiz. Sadəcə olaraq ora necə çıxım? Burdan nağ çıxaram? Burdan nağ çıxaram. Bu tərəfdən necə çıxım? Yuxarı belə qalxsam görəsən çıxmaq olar buradan? Hah, hə, mağaraya qaydıram. Mağaradan da solu götürməliyəm. O bir tərəfə necə keçməyə. Hop, ona da bilmirəm, e, qaqaş. Qaqaş hop ona da bilmir. Necəsə solu götürməliyəm. Necə götürəcəm solu? O bir tərəfə necə keçəcəm bilmirəm. Belə fikirləşək də, ancaq solu götürməyi fikirləşək. Ancaq solu götürsək Orda qara oğraş görürəm elə, yoxsa yox, yoxsa prosta tüstüdü. Ya prosta tüstüymüş. Yaxşı ki qara oğraş deyildi. Yoxsa o gorralardan bezmişəm mən. A, vəsito aşağı düşməli burdan. Aha. Aydın oldu. Burdan belə gəlməmişdi elə biz. Oy biya, nə baba yerdi. Nə baba yerdi ha. Hə? Daşlar nə qəşətdir burada. O başdakidən əhə, orada olmuşuq. Belə səslər çıxarmasan olmaz oyun. Çox qəlibədir daşlar, daşlar niyə belə hala düşsün ki? Mə orancında göl nə baba atdı la. Görürsən real həyatda bura belədir, ya, həqiqətən yoxsa? Yaxşı, yaxşı, yaxşı gedirəm, ala nəpismağ oxudu, tüşlərim biz-biz oldu. Bля, tüşlərim biz-biz oldu, yaxşı ha? Hə? Nə də? Şam. Gecə görək nə var orada. bura şam. A, bu bizim uzaqdan görüb də keçə bilmədiyimiz yerdir və mən kağız səsi eşidirəm. Bura risk eləyimmi ora tullanmağı? Tullanmağa. Çünki bura tullanıb bilərəm ya da ki ora. Və orada da yoxdu kağızzad. Bə, burada çox dura bilmərəm, çünki qərar verməliyəm və bu mahnı mənd tələsdirir. <Sessizlik> Hop, çaqs burdayı inşallah. Gətir. Hava yaxşıdır. Kürəyimizə babat külək vurur. Sonra yerlilərlə bizi ikinci kampın konumundan götürmələri konusunda anlaşdıq. Yəni elə adamlardan əbə danışırdı ki, bizi ikinci kampa aparın, adamların cətlə başındakı. Yoxsa yox, yoxsa prosto, ayox, bu aşırımdakı qızın gündəliyidir. Ə e, yardım etdik, bəhlədik 4 saat olan kimi davam elədik. Yolda bir şeylər yemək üçün yeyəcək stokumuzu yeniləməyə başladıq. Atlar çox yavaş irəliyir, uykumu gətiriyorlar. Nə isə baxın, A, ikinci kamp tərk edilmiş bir kasaba, kasaba nədir? Al, kasabaydı. Bir gecə gecəlinə qalacaq bir ev bulduq. Zifiri karanlıqda şöminəyi yakmaya çalışdıq. Şöminə nədir? Zifiri nədir? Hər kəsin əlləri taxtalarda ki çivilər üzündən kəsildi. Onun dışında hər şey idi. Hər şey ondan sonra başladı. Uf, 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 hər şey ondan sonra başladı. Nədən sonra? Ondan sonra. Aha. Nəysə, po Boy bilir. Elə bildim, orada kimsə dayanıb mənə baxır. Ürəyim ağzıma gəlmişdi. Aha. Burdan belə aşağı düşə bilərik. Bizə o tərəf getmək lazımdır. Bizə bu tərəfə getmək lazımdır. Bunun 100% yüz bilirəm. Niyə? Çünki mən oradan aşağı tullanmaq istirdim ki, gedək ordakı mağaradakı kağızı götürək və artıq gedib götürürük. Baxacaqsınız. Bax, kağız var orada. Qavağınıza o qara oğreklərdən gəlməsə təbii ki. Və görürsüz kağız səsi. Bəlkə də sırf kağız səsini görmək olmur, eşitmək olur. Səldama mənə erməni dilində qulağımın dibinə. Speciologist. Nətərdir? Gətir görüm bu nədir. Anomaliyalar yoxdurmu? Anomallıqların varlığı mümkündürmü? Ya qlaşıq 20 il öncə yaşadığım şəhərdə meydanə gələn gərib nə isəsiz bunu özünüz oxuyarsınız da yəni. Aha, Der 20 bundan əvvəl demək olar ki, 20 il bundan əvvəl ə, mənim şəhərimdə baş vermiş qəribə bir anomaliya haqqında yazmışdı. Yadımda yadınıza saldım ki, ə, fəza bilə nə deyirlər ala buna? Binalar arasında uzaysal çarpıklıklardan bahsetmişdim, danışmışdım. Həm elə bilər ki, mən anormalam. Bütün dünyada cıtpırt belə anormal şeylərin şahidi olub insanlar. Bunlar hamısı dokumentasiya olunub, falan feşməkən, nə isə uşaqlar, oxuyarsınız. Bax, bu türk dilində versiya, dayandırıb oxuya bilərsiniz. Bu rus dilində versiya. Mən təxmini belə atacam, göz keçirəcəm, görüm nə nədir. Aha, nə xırt. Nə xırt. Aha. Qaşəng sual. Budur, ha hə, ha hə, ha hə, ha hə, ha. Hə, hə. Düstdur. Budur. Burdan davam edə bilərik, belə çıxa bilərik. Maraqlı sual. Neçəran kağız götürdük biz görəsən? Komponiyanındakı kağız burdan belə. Burdan belə, burdan belə. Məncə hamısını götürmüş. Buralarda zətdə olsa olar, bura qaytarıq. Burada itirmişik 2 dənə kağızı. Əslində, əsə, daha çıxa bilərik, yəni burdan. Məncə Məncə bəs eləyir. Qaydaq, onda burdan çıxaq belə. Burdan belə çıxaq. Hə. Yaxşı. Burdan belə aşağı gedib daymağara falan lazım deyil mənə. Mən mağarada istəmirəm. Bəsdir, doydum. Ora gedək. Burdakı balaca yumurtanın, taxta yumurtanın yanına. Heç bir şey. Bizə şey verdilər, equipment verdilər, nailət Sağ olun. Biz isə oyunumuza davam edirik.